buradan istifadə edə bilərik. Xeyr, hörmətli hakim. Qarşınızda buyurun, sizin sorunuz, sözü yerinə götürürsünüz var, belə götürürsünüz. Beşimdə nədə necə? Son söz, son söz verir sizə. Son söz olaraq ifadəmdə də bildirmişəm. Hadisə ilə bağlı özümü tam təqsirli bilirəm dediyim kimi. Onsuz da vallahi mən cəzanı verib sonsuza qədər bu ürəyimdə bu cəzanı çəkəcəm. Bundan sonra verilən hər bir cəzaya da razıyam. Rəhmətə gedən də mənim öz doğma qardaşımı fərqlənməyən bir insaydı. Allah rəhmət eləsin deyirəm. Qardaşımın ailəsindən də bir daha dönə-dönə üzr istəyirəm. Başqa sözüm. Çox sağ olun. Məhkəmə müşavirəsi adamı.